Azerbaycan'da kimin işi gücü var, o onun günü hoş geçir. İşi olmayanların yok. Yəqin ki, belə normal imkanı olan insanların günü xoş keçir. Yəni, cibində pul olan insanların günü. Mən də cibində pul olan günüm xoş keçir. Ölkədə kimin günü xoş? Məncə deputatların günü xoş keçir. Kimin günü xoş keçir? Kimin pulu var, onun günü xoş keçir. Nə deyim, düzün deyim. Kimin pulu çoxdur, onun günü xoş keçir. Kimin imkanı var, onun günü xoş keçir. Amma çoxu da rəzalət içində yaşayır. Kimin imkanı varsa onun. Kasımın necə günü xoş keçə bilər ki, bu istədiyini ala bilmir, istədiyini geyinə bilmir. Kimin imkanı varsa, istədiyini ala bilirsə, deməli günü xoş keçir. Məncə bir farlı olanların. Qaçılıram. Sizin fikriniz nədir? Məncə günü kimi xoş keçir. Çox az insan yəni mənəvi zövqlər üçün yaşayır. Qalan insanlar da, nə bilim, hər halda kimin ki imkanı yaxşıdır. Onların günləri yaxşı keçər. Günü xoş keçir deyəndə qardaş, insan, hər bir insan həyatına verdiyi bir məna var da. Valla mən varlılar görmüşəm, çox bədbəxtdir. Çox kasıblar görürəm, çox xoşbəxtdir. Məncə hər bir insanın mənəvi prizmadan necə yanaşmasından çox asılıdır. Kim daha da, nə bilim, savadlıdır, biliklidir. Nə bilim, kim daha da çox pulu var onunki? Kim yaxşı pulu var onunki?